Rusya ve Ermənistan hərbi qüvvələri 24-25 noyabr tarixində birgə təlimlər keçirib. Bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Müsavat.com-un xəbərinə görə Ermənistanda hərbi hissələr yüksək döyüş hazırlığı vəziyyətinə gətirilib. Şəxsi heyət əvvəlcədən müəyyən edilmiş ərazilərə dislokasiya olunub. Komanda və müşahidə məntəqələri yerləşdirilib. Təlimlər aviasiya və tank bölmələri də iştirak edib. Qeyd edək ki, Ermənistan ordusunun xüsusilə sərhəddə bir nömrəli döyüş hazırlığı vəziyyətinə gətirilməsini bəzi ekspertlər Soçi görüşü öncəsi mümkün təxribata hazırlıq kimi qiymətləndiriblər.